Bloger Mehman Hüseynova görə ölkədə aksiya təşkil oldu və bir neçə jurnalistlər eyni zamanda fəal həbs olundu və müəyyən qədər cərimeyə məruz qaldı. Ümumiyyətlə bu məsələyə bir aspektsiz gecədir və sizcə belə bir halın baş verməsinə ehtiyac vardır? Bilirsiniz, ümumiyyətlə son zamanlar Azərbaycanda siyasi məhbus məsələsi ən aktual məsələdir. Yəni təəssüflə qeyd edirəm ki, bu məsələ artıq uzun illərdir ki, müxalifətin siyasi arenanın əsas aparıcı mövzusudur. Hansı ki, bu utanc verici bir məsələdir. Yəni Qarabağ kimi bir problem var və sən beynəlxalq aləmdə, beynəlxalq təşkilatlar önündə Qarabağ məsələsini qaldırırsan, sənin qarşına sənin dövlətindəki siyasi məhbusların siyasi qoyulur və sən Ermənistan qarşısında ən azından geri düşürsən. Və daxildə də bugün səhv eləmirəmsə 140-a yaxın siyasi məhbus var və daxildə elə bir siyasi aktivlik də yoxdur. Yəni bu 140 siyasi məhbusun saxlanılma səbəbinin nə olduğu da məlum deyil. Mehman daxil 3 siyasi məhbusumuzun məhbəs həyatı bitməmiş, belə deyək, içəridə təzdən yenidən onlara cinayət işin qaldırılması isə bu ümumiyyətlə heç bir sərhəddə, həddə hüduda sığmayan bir metoddur. Bu yəqin hakimiyyətin yeni belə deyək, qorxutma vasitələrindən biri kimi bunu istifadə edir. Çünki adətən siyasi məhbuslar məhbus həyatını yaşayıb azadlığa çıxdıqdan sonra, yəni belə deyək də el sözü ilə desək, sınmadan çıxdıqdan sonra siyasi fəaliyyətlərini daha kəskin şəkildə davam elətdirirlər. Ola bilsin ki, hakimiyyət bu metodla, yəni içəridə bunların yenidən cinayət işi qaldırılıb və müddətlərinin uzadılmasından ola bilsin ki, bu məsələni qarşısını almaq istəyir ki, onları hədə qorxu ilə, hansısa razılaşma ilə azadlığa bıraxsın. Təbii ki, qətiyyətlə qınayırıq. Aksiya keçirmək də təbii ki, hər bir Azərbaycan Respublikası vətəndaşının haqqıdır. Bu aksiyalar həm mitinglər ola bilər, piketlər ola bilər, digər formada ola bilər, demokratik ölkədə heç kim bunun qarşısını ala bilməz və bunun qarşısını alanlar da düşünməsin ki, bu cəzasız qalacaq. Yəni orada mən baxdım, məhbus ailələrinə, xanımlara, qadınlara qarşı zorakılıq eləyən polislər düşünməsin ki, o bu addımları, bu əməlləri cavabsız ötüşəcək. Yəni hər şeyin bir qaydası var, hər şeyin norması var. Qadına, qıza hələ nəzərə alsaq ki, haqsız yerə həbs olunan siyasi məhbusların ailələrini təmsil edən xanımlara qarşı elə belə deyək, qəddarlıq yol verilməzdir, qətiyyətlə pisliyirik və biz bu addımı tək o polislərdə də göründük. Günah təbii ki, ölkənin başında duran birinci şəxsindən ta bu hakimiyyəti müdafiə edənlərin üzərinə düşüb. Qətiyyətlə pisliyirik və elə sizin vasitənizlə də Mehman Hüseynov başda olmaqla bütün siyasi məhbuslara azadlıq tələb eləyirik və Mehman Hüseynova qarşı uydurma bu 315.2 adətən hakimiyyətin ən sevdiyi maddədir. Yəni, belə deyək də, dövlət nümayəndəsinə zor tədbiq etmə və yaxud müqavimət göstərmə. Yəni, bu uydurma, qondarma, qurama maddəni də götürülərək gənc blogerin azadlığa buraxılmasını tələb edir. Müxalifətin zirvə toplantısı baş tutdu. İlk toplantıdan sonra sizin belə deyək, ideyalarınız, planlarınızda hansı dəyişikliklər oldu və nə düşünməyə əsas verildi? Yəni qarşıda bir işıq gördünmü? Mən düşünürəm ki, bu yəni bu müxalifətin zirvə toplantısı deyilən bir toplantı, yəni İskəndər Həmidovun təşəbbüsü ilə təşkil olunan toplantı kifayət qədər uğurlu alındı, uğurlu keçdi. Yəni ən azından orada 23-24 partiya təmsil olunurdu sədrlərindən, müavinlərindən, səlahiyyətli şəxslərindən və həmin masa canlı yayımlandı və cəmiyyət tərəfindən də xeyli müsbət reaksiyalar gəldi. Elə orada canlı yayım ərəfəsində də müsbət reaksiyalar gəldi. Sonradan da siyasi gündəmdə kifayət qədər özünə yer tapdı və bu istiqamətdə iş davam edir. İskəndər bəy öz xətti ilə görüşləri davam elətdirdi və orada elə işçi qrupu yaradıldı. Orada iştirak edən partiyaların sədrlərindən ibarət və bu ayın 5-i, inşallah yanvar ayın 5-i növbəti toplantı olacaq, işçi qrupun toplantısı olacaq və orada artıq daha konkret təkliflərlə, layihələrlə partiyalar iştirak edəcək və ola bilsin ki, ilkin razılaşmalar əldə olunacaq növbəti addımlarla bağlı. Yəni, mənim ümidim böyükdür bu məsələyə. Yəni, nəhayət ki, uzun illərdən sonra böyük bir müxalifət koalisiyasının yaradılmasına cəhd göstərmək böyük uğurdur. Yəni, insanları artıq siyasi prosesə cəlb eləmək lazımdır və insanlar da müxalifətdən birlik tələb edir. Bu da birlik istiqamətində atılmış, düşünürəm ki, son illərin də ən böyük addımdır.